Ötən ilin iyul ayında Müğənni İbrahim Borçalının oğlu Rəhim avtomobil qəzasında dünyasını dəyişib. Biqaz xəbər verir ki, bu hadisədən sonra hələ də özünə gələ bilməyən İbrahim Borçalı tez-tez sosial media hesabında oğlu ilə bağlı paylaşımlar edir. Belə ki, İbrahim Borçalı sosial media hesabında oğlu Rəhimin və həyat yoldaşı Zöhrə Həsənovanın yer aldığı foto paylaşıb. O fotoya son yolculuq şərhini yazıb. Həyat yoldaşı Zöhrə isə fotoya yenə o gün olmağı üçün bütün həyatımı verərdim şərhini yazıb. Allah rəhmət eləsin.